Merhaba arkadaşlar, Magazin Baler kanalına hoş geldiniz. Yepyeni bir video ile sizlerle birleştim. Ceman Hunal Handesubaşova və Ebrar Aliə Demirbilenz evzat filmində baş rolu paylaşacaq olan genc aktr Yağmurun nişanlısından hamilə olması setdə krizis qardı. Hunalın darp səhnələrindən dolayı ün ilə oynamaq istəmədiyini, ardından baş rol oyunçusu dəyişdirildi. Bəsen Altındaşın xəbərinə görə Ceman Hunal səhnələri geriyə bərabər artıq səhnələri çəcəcəyi üçün hamilə bir qadınla o səhnələrdə oynamam rifslə olur, deyərək ün ilə oynamaq istəmədiyini beliltdi yaşanan sıkıntının ardından filmin seti çıxış tarixi ərtələnərkən baş rolunun sən dəyişdirilməsinə qərar ka verildi. Baş rol arayışının ardından yağmur önə yerinə Bahar Şahinlə anlaşıldı. Yeni fotoğrafları, videoları və xəbərləri izləyə bilmək üçün kanalıma abunə olma, bildirim butonuna basmağı unutmayın. Sağlıqla qalın.